Ali təhsil müəssisələrinə tələbə qəbulu müsabiqəsində iştirak etmək üçün ixtisas seçiminin vaxtı uzadılıb. Dövlət İmtahan Mərkəzindən verilən məlumata görə Ali təhsil müəssisələrinə tələbə qəbulu müsabiqəsində iştirak etmək istəyən, lakin ixtisas seçimi etməyən abituriyentlər və subbakalavrlar 21 sentyabr saat 10:00-dək ixtisas seçimi ərizələrini təsdiq edə bilərlər. Həmin vaxta kimi ərizələrin təsdiqi etməyən müsabiqədə iştirak edə bilməyəcək. Qeyd edək ki, bundan öncə ixtisas seçimi bugün 20 sentyabr saat 23:59-da başa çatacaqdır.